İndiyse keçeyle bir mevzuya ki bence aktual mevzulardan biridir. Bu Türkiye'de liranın ucuzlaşmasıyla bağlı kardeş ülkede. Bunun birçok sebepleri var. Objektif, subjektif, indi biz iqtisadi, sosial təhlil aparmaq niyə. Fakt ortalıqdadır ki, bu ucuzlaşır ve bu nelere təsir göstərir? Xüsusən də misal üçün kargo xidmətlərindən yaralananlar, bəzən hər hansı bir sifariş edərkən görürsən ki, əgər ta ki brend mal deyilsə, o qoruyub saxlayıbsa öz statusunu, reytingini, qiymətlər ucuzlaşmağı biz hiss edirik. Yəni, həm lirənin manata nisbətən, eləcə dolara nisbətən ucuzlaşması bəzi hallarda alış-veriş zamanı sərf edir, bəzi brend mağazalarsa saxlayıb, düzdürmü? Saxlayıb, qoruyub ki, tutaq ki, lirə ucuzlaşsa da dollar və manat nisbətində onlar daha da qaldırırlar onu ki, qoruyub saxlasınlar. Bu hara kimi gedib çıxacaq, necə olacaq bu məsələnin? Kargo şirkətlərinə də bu arada çox təsir göstərir. Əlbəttə, onlar da bu işdə, yəni stabillik yoxdur hal-hazırda, lirə dəyərini itirir. Belə bir maraqlı bir sürətimiz var, sözü gedən mövzu ilə bağlı. Məncə elə bu mövzuya diqqət göstərənləri maraqlandıracaq. Lira dollar qarşısında dəyər itirməyə davam edir. Son 10 gündə lira dollara nisbətdə təxminən 16% ucuzlaşıb. Türkiyədə milli valyutanın ucuzlaşması həmin ölkənin istehsal etdiyi məhsulların Azərbaycana ixrac qiymətlərinə təsir edir. Belə ki, şirkət məhsulu istehsal edib, ambarlara təhvil verəndən sonra alıcı ona yeni məzənnə ilə aldığı üçün ucuz başa gəlir. Ümumiyyətlə, böyük yüklərdə o sərf eləmir böyük alıcılara. Xırda daxili bazar üçün nəzərdə tutulmuş alış-verişlərdə o ola bilər sərf eləsin alan insanlara. Vəziyyət Azərbaycanda da Türkiyədən məhsul alanların işinə yarayıb. Lirə ucuzlaşdıqca vətəndaşlarımız Türkiyədən daha çox onlayn alış-veriş üstünlüyü verirlər. Türkiyənin onlayn satış yerlərindən sifariş edirik. Geyimlər, yəni köynək, şalvar, ayaqqabı fərqi yoxdur, yəni insan geyimləri. Yəni lirə ucuzlaşandan sonra daha çox istifadə etməyə başlamışam. Təbii ki, sərf eləyir. Yəni Türkiyədəki qiymətlər lirədə düşəndən sonra bizim pula çevirəndə qat-qat ucuz. Əsasən aldığım ayaqqabı köynək olur. Demək bir dəfə ölkəmdə təxminən 100-120 manat olan bir proteini 20 manata almışdım, yəni Trantyeldən. Sadəcə belə istifadə olunub, başqa heç bir istifadəm olmayıb. Dostlarım əsasən geyim alırlar və əksəriyyətə də şikayət edirlər ki, ölçü problemləri olur, başqa heç nə. Aldığım geyimdir, aksesuarlar falan alıram, daha ucuz başa gəlir. Geyim bilirsiniz, oradan gətirmək elə bir səhv eləmir. Çünki deyirlər, burada da Türkün malı var. Baxırıq, görürük ki, burayla oradan gətirilənin güya deyirlər ki, bu daha effektlidir, daha falan, nə bilim, nəsə, effekti görmürəm. Lirənin ucuzlaşması davam edərsə, Türkiyədən Azərbaycan idxalının həcmində də artımlar ola bilər. Eyni zamanda bu istehlak bazarında Türk məhsullarının qiymətinin aşağı düşməsinə gətirib çıxara bilər. Hələlik Türkiyədən idxal edilən məhsulların Azərbaycan istehlak bazarında qiymətində xüsusi dəyişiklər gözlənilmir. Çünki lirənin dəyərsizləşməsi fonunda eyni zamanda inflyasiya səviyyəsinin Türkiyədə yüksək olması məhz yerli məhsulların da qiymətlərinin təsir göstərir və yerli məhsulların qiymətlərində artımlar müşahidə olunduğu üçün həmin məhsulların idxalı da xərc olaraq artmaqdadır və nəzərə alsaq ki, aprel ayında Türkiyədə inflyasiya səviyyəsi 48%-ə qədər yüksəlib. Amma lirənin məzənnəsində azalmalar davam edir. Əgər lirənin məzənnəsindəki azalmalar növbəti mərhələdə davam edərsə, bu Türkiyədən Azərbaycana idxal edilən məhsulların qiymətlərinin təsiri göstərə bilər. Eyni zamanda təbii ki, bu xüsusən də elektron sifariş vasitəsilə əldə edilən məhsulların manat ifadəsinin dəyərinin azalmasına gətirib çıxaracaq. Qeyd edək ki, cari ilin yanvar-aprel aylarında Azərbaycan qardaş ölkədən 10,3% artımla 758 milyon 190 min dollar dəyərində məhsul idxal edib. Nilufər Səlim, Sədrəddin Mirzəyev, Telesəhər.